Salam hörmətli Avroviziya fanları, hər birinizi YouTube kanalımda salamlayıram. Bugün yenidən növbəti mahnı reaksiyası ilə qarşınızdayıq. Analiz edəcəyik, öz reaksiyamızı bildirəcəyik və bu dəfə yeni, ən son çıxan mahnılardan biri, ən son təsdiqlənən ifalardan biri ilə qarşınızdayıq. Ev sahibi Avstriya artıq təmsilçisini seçib, ötən ilin qalibi. Bu il görək hansı mahnı ilə, hansı tip mahnı ilə müsabiqəni yola verəcəklər, amma yoxsa bəzi ev sahibləri kimi yaxşı nəticə göstərəcəklər, yaxşı iddialı mahnı göndərirlər yenə və müsabiqəni yenidən Avstriyada saxlamaq istəyirlər. Görək, həqiqətən maraqlıdır. İfaya baxdım, deyəndə adına baxdım, təmsilçiyə baxdım. Kosmo adlı bir ifası təmsil eləyir. Kosmo adlı ifaçı Tanzschein. Alman dilindədir. Alman, Avstriya, Alman dilində mahnıdır. Tanzschein və milli finalda belə bir mahnı. Özü də ötən il, məsələn, Avstriyada biz milli finallar görməmişik, amma bu il artıq milli final təşkil etməyə qərarına gəldi və maraqlı bir səhnə quruluşları da var. Baxırıq, gitaralı, heyvan başlıqlı maskalar. Görək, maraqlı bir və ifaçının geyimi də səsi belə səhnə, gümüşü rəngli, hansı ki Dotter'də biz görmüşdük onu, düzü Melodi Festivalində iştirakçı Dotter. Görək, izləyək, baxaq və rəyimizi bildirək. Elə isə getdik. Bəli, dediyim kimi Alman dilində maraqlı heyvan başlıqları fırlanırlar özü üçün, özləri üçün. Maska show izləyirik sanki hal-hazırda. İfaçı girişi elə verdi ki, birbaşa elə bir ki, sanki mahnının ortalarıdır. Maraqlı bir siması var, ulduz bir gözündə, geyimi yenə zərli, zibahlı belə bir geyim tərzi seçib, Kosmo. Nəsə maraqlı bir şey oxşayır, baxaq, davam edəyək. Qəşəng, gözəl, keçid xoşuma gəldi. Avroviziya sanki tellərinə toxundu, belə deyək. Maraqlı keçid idi. Ev sahibi üçün yaxşı da elə ki. Maraqlı bir mahnıya oxşayır. Səs sanki zəifdir. Ötən illə müqayisədə. Almanca oturub həqiqətən. Həqiqi şəkildə biz orada maral başlığını görürük. Aslan maskası və o Ukraynanın 2008-ci ildir səhv eləmirəmsə, o sayımlarını yenidən xatırladıq. Almanca sayırlar. Tanzschein, mahnının adı da belədir. Maraqlı rəqsi var. İfaçının səsi biraz məni açmadı. İfaçının səsi məni açmadı. Sanki biraz zəif qalır. Arxadan back vokallar da o qədər yoxdur sanki. Və yaxud da bu tərzi seçiblər. Nə demiyorlar? Bu tərzi seçiblər, amma belə qəribə, fərqli bir mahnıya oxşayır. Ev sahibi biz görmüşük ki, belə də normal mahnılar. Bu da normaldır. Ev sahibləri bəzən sıxıcı mahnılar da göndərə bilər, amma hələ ki pis mahnı deyil və inanıram ki, qarşıda daha da biz maraqlı nəsə görə bilərik. Səhnə hələ ki sönük qalır. Düzdür, Avroviziyada belə olmayacaq, tamam fərqli bir şey gözlənə bilər, amma maskalar filan sanki biraz amatördür, amma yenə də maraqlıdır, fərqli bir şeydir.
Klassik geyimdə gitara çalan ilk dəfə də görürəm. Slow motion. Bizi görən nə ilə təəccübləndirəcəklər, maraqlıdır. Yəqin yenə sayacaqlar. Meinen Tanzschein, du musst streng sein, weil nur den Tanzschein, lass ich sie nicht rein, haben sie einen Tanzschein. Yox, səhnə, bax bu yerləri, həqiqətən nəqarət yerləri maraqlı, nəsə etməyə çalışırlar. Yaxşı gedir hər şey, hələ ki bu hissələrdə. Amma bəzi o məqamlar var ki, zilə qalxmaq istəyir orada. Sanki biraz zəif qalır səsi. Amma bax bu yerində səs artıq o gücünü göstərir nəqarət səsində. Amma sonuna yaxın nəsə yenə də gözləyirəm mahnıdan. Bizim öyrəşdiyimiz səhnə tiplərdir ya bu. Aha, diqqət. Aha. İtaliyanı xatırladım, 2017'de Garilla meydana girmişdi. Səhnəyə girmişdi daha doğrusu. Səhnəyə girmişdi və orada Francesco Gabbani ilə rəqsini nəsə xatırladım. Burada da indi bir sanki onu xatırlatdı mənə. 2017 İtaliya təmsilçisi. Sanki cəngəlliyi xatırladır bizə həm də. Tərcüməsinə baxmamışam, amma nəsə maraqlı tərcüməsi var yəqin ki. Oha! Gözəl. Səhraya buxarlar, alovlar. O, elektronun mahnında biz gördük, fikir verin. Sanki tok keçir, elektrik keçir, cərəyan keçir mahnıdan, fikir verin. Belə, yəni bu mahnı maraqlı, mahnıya oxşadı həqiqətən. Bu da yəni maraqlı performanslardan biridir. Səhnə biraz amatör qaldı, amma doludur, yəni hissələrində bilirlər nə eləyəcəklər. Nəqarət hissələrində hamı düzülür. Arxada sayın başlayır Almanca, Tanzschein, belə, yəni məncə öz alqoritması, ardıcıllığı var bu mahnının. Bilirlər harda nə etmək lazımdır. Səliqəli, yəni ardıcıllığı var. Qarışıq deyil, yaxşı, yəni qurulub səhnə. Düzdür, daha da profesional olmalıdır Avroviziyada. Amma bu mahnı olsa birbaşa finaldadır. Və məncə məqsədi də yəni qələbə qazanmaq deyil, əyləncə xarakterli. Yəni ev sahibi, dadını çıxarın. Bax bu tipli mahnıda dadını çıxarın. Ötən il onsuz da qalib gəlmişik. Bu il yəni sadəcə həzz alın müsabiqədən. Bax, mən bunu başa düşdüm. Bu mahnı ilə. Mən bu mahnı göndərməyə məqsədi odur. Yəni çox zəif də mahnı deyil, çox belə wow da bir şey deyil. Orta səviyyədə mahnıdır, normal mahnıdır. Əgər nəzərə alaq ki, əgər bu ölkə finalda olmasaydı bu mahnı ilə, finalda birbaşa olmasaydı, ev sahibi olmasaydı, onda yarım finalda qalmaq şansları, o biraz finala çıxma şansları biraz sual doğura bilərdi, rəqiblərinə baxa bilər. Yəni o qədər də güc baxımından orada müzakirə eləmək olardı, mübahisə eləmək olardı. Amma indi yəni ev sahibidirlər, onsuz da birbaşa finaldadılar. Nəyə ehtiyac var yenə çox güclü göndərməyə, mən belə düşünürəm. Onsuz da ev sahibi yenidən gələn il əlavə xərclər filan. Amma yenə də 70-ci Avroviziya müsabiqəsində maraqlı mahnı göndərirlər, yubileyində ev sahibidirlər və müsabiqənin dadını çıxaracaqlar. Qısaca yenidən uğurlar arzulayırıq Avstriyaya da bizə maraqlı mahnı təqdim etdilər. Səhnədə yəni bezməyəcəyik, əylənəcəyik, biz də baxıb əylənəcəyik, bizə də o düşür. Sağ olun, salamat qalın. Növbəti videolarda görüşənədək kanala abunə olub bildirimləri açmağı unutmayın.
Like'larınızı və şərhlərinizi mütləq gözləyirəm. Maraqlı şərhlər gəlir xaricdən də. Daha çox xaricdən bizi izləyirlər. Çox maraqlıdır ki, altyazılar, subtitrlar əlavə eləmişik və oradan bütün bizi izləyən, bizim videolara baxan bütün Avropaya, dünyaya təşəkkür edirik. Avroviziya fanları hamınız sevilirsiniz, biz birik və bizim müsabiqədir bu. Qulaq asaq, yaşadaq, analiz eləyək, həzzini çıxaraq yəni. Həzzini çıxaraq, hamı da öz fikirlərini yazsın, maraqla müzakirə edək. Növbəti videolarda görüşənədək Avroviziya həyəcanı hələ indi başlayır. Hələlik.